Darwin'in dağıttığı argumentti. Darwin dini dağıtmıyor. Ben böyle bir iddia ortaya koymuram. Dinin ortaya koyduğu iddia ki vardı ki, insanı Allah yaradıb, indiki vəziyyətdə var olaraq, yəni heç nədən, nə bilim palçıqdan, nə bilim nədən filan və ya Adəm Həvva misalından filan, bunları Darwin darmadaqdır. Və ya ikinci darmadağın bir iddia. İddia edilsin. Baxın, darmadağın olmadı. Siz deyirsiniz, darmadağın etdi. Axı, darmadağın olmadı. İndi gələrik, baxıq, darmadağın olur, yoxsa yox. Bu qədər mürəkkəb olan bir təbiət, bir bioloji aləm öz-özünə yarana bilməz. Yəni, bu qədər mürəkkəblikdə olan bioloji aləm öz-özünə yarana bilməz. Bu, mütləq bir yaradıcı olmalıdır. Bu argument bugünə qədər də bir çox insanı asanlıqla dinə bağlayır. Asanlıqla bağlayır. Adam çıxır, görür ki, ki dünyada, təbiyyətdə harmoniya var. Nə bilim, biri əgər özünü qorumaq üçün, tutalım ki, qanadlarını açırsa, o biri özünü qorumaq üçün rəngini dəyişir, filan. Bu harmoniyaların hamısını görür. Harmoniyaları görəndən sonra gəldiyi nəticə budur ki, bu öz-özünə yarana bilməz. Bunun mütləq bir dizayn olmalıdır. Baxın, Darwin bu suala da cavab verir. Darwinizmin ortaya qoyduğu fosil məsələsi, bayaq skeletdən danışdınız. Bu skelet, fosil məsələsini müsəlmanlar yox, elə xristiyanlar arasında nə qədər insanlar, alimlər olub və universitetlər olub ki, bunu rədd eləyiblər. Və deyirlər ki, o bir... Yox, frankes bunu rədd eləyib, bu argument deyil. Ay, yəni, siz sizdir... Mən sizə yüzlərlə alim gətirə bilərəm ki, onu qəbul eləyib. Bu da argument deyil. Yəni, nümunə yoxdur ortada. Yəni, o fosilin nümunəsi, real nümunəsi ortada yoxdur. Və niyə görə o fosil bir dənədir? Bu da dünyada. O qədər əyri insanlığı yaşayıb. Oradan da bu meymundan əmələ gəlir. Keçəl meymun kimi həyat sürür və keçid prosesi yaşayıb və fosil. Bu niyə görə bir dənədir? Həmən fosil niyə görə bir nümunəsi tapılıbdır? Amerika Birləşmiş Ştatlarının Texas ştatında The Center for Calf Gen Research belə bir mərkəz var. O sırf Darwin nəzəriyyəsinin əleyhinə xeyli, yəni argumental söz şəklində yox, suallar ortaya qoyub ki, mən tamaşaçılara istəyirəm ki, onlar vaxt tapıb buna baxsınlar, ingiliscədir, girib baxsınlar. Mən sizi yanaşmadan çəkindirməyə çalışıram. Mən sizə deyirəm ki, bax, plankəs bunu danıb, plankəs buna qarşı çıxıb, bunlar argument deyil. Çünki mən də eyni şeyin milyon dənəsini, şişirdəlmiş bir rəqəm olaraq deyirəm, milyon dənəsini gətirə bilərəm ki, bax, plankəslər bunu qəbul eləyir. Bu argument deyil. Mən deməli, sizə yüzlərlə alimi gətirə bilərəm ki, dini inkar edir. Bu aydındır. Argument deyil. Yanaş, deməli, yayının bu yanaşmadan. Ha, deməli, bu Darwin nəzəriyyəsi doğma deyil. Yəni, biz ikimiz də bu qərara gəldik və tamaşaçılara da bunu bildirmək istədik. Bu doğma deyil. Çox dəhşətlisi budur ki, orta məktəblərdə bunu sanki bir aksioma kimi keçirlər insanın meymundan əmələ gəlməsini. Yəni, heç olmasa demirlər ki, bu bir nəzəriyyədir. Darwin nəzəriyyəsi deyirlər, ha, insanlara nəzəriyyə kimi çatdırmırlar. Sanki bir uşaq durub ayağa və olub da bu dəfələr. Bir tələbə durub deyəndə ki, yox, mən məsələn filan-filan dəlillərə görə bunu qəbul eləmirəm, az qalır onu, belə deyək, məhv eləsinlər biz mənada, yox, yəni fikir məhv. Ki, nəyə görə sən Darwin nəzəriyyəsini qəbul eləyir, halbuki bu bir nəzəriyyədir, bax, bunu demək istəyirik. Bəy, siz bugünə qədər Darwin nəzəriyyəsi ilə maraqlanmışsınız? Bəli, əlbəttə. Harada deyilib ki, bir dənə fosil var? Tənqid eləyənlər, tənqid eləyənlər, həmən mərkəz. Bir nəyə görə bir iki, ola bilər, mən demək istəyirəm, ümumiyyətlə, ola bilər səhv eləmişəm, bir deməyə. Yəni, bir iki nümunə kütləviliyə mənbə ola bilməz. Kütləviliyə üçün mənbə ola bilməz. Bir iki nümunə. Bir iki nümunə, sən bir iki nümunəni götürüb, onun üzərində nəzəriyyə qura bilməzsən. Bəli, bəli. Elin bunu qəbul etmir, bu induktivdir. Və bu darvinizm ola bilməz. Siz iki ifadə işlətdiniz. Bəli. O ifadənin özü bir daha göstərir ki, sizin darvinizmdən heç bir xəbər. Yox, mən dərinə girməmişəm darvinizm. Dərinə yox, bəy, məlumatınız yoxdur. Yox, məlumatım var. Məlumatınız yoxdur. Siz sizə görə neçə nümunə var? Buyurun. Birinci, Darwin heç yerdə iddia etməyib ki, bugün heç bir darvinizm əsərlərində, yanaşmalarında, elmi əsərlərində yoxdur ki, insan meymundan əmələ gəlib. Darwin iddiası nədir? Darwin deyir ki, bizlə meymunların əcdadları eyni olub. Aha. İddia budur. İddia demir, biz meymundan əmələ gəlmişik. Aydındır, onu bilirəm ben. Bizlə meymunların əcdadları eyni olub.
Necə olur bu məsələ çıxır ortalığa? İnancılı olan bir Darwin öz, nə bilim, qohumları vasitəsilə, hansısa bir vasitə ilə 5 illik səyahət əldə eləyir. Darwin özü bioloq olur. Və o zamanda da İngiltərədə əgər bir insan xaricə gedirsə, söhbət biologlardan gedir də, onların arasında ən belə dəbə çevrilmiş adət bu olur ki, onlar həmin ölkələrə aid heyvanların, quşların skeletlərini götürürlər. Ölmüş şeyləri götürürlər, onu dondururlar və özləri üçün kolleksiya yığırlar. Darwin gəlir bir adaya və bizim indiki kimi tanıdığımız iki dəvə quşu görür. Fərqli yerlərdə olan iki dəvə quşu görür. İkisi də dəvə quşudur. Amma birinin ayaqları digərinin ayaqlarından fərqlidir. Darwinin verdiyi sual hər şey bu sualdan başlayır. Və bu sualın özü əslində niyə din elmə qarşıdır faktını ortaya qoyur. Darwin demir, şükür olsun Allahın böyüklüyünə ki, gör necə gözəl və bir-birindən kiçik fərqdən fərqlənmiş varlıq yaradıb, canlı yaradıb. Darwin bunu demir. Darwin deyir ki, o qədər işi gücü olan Allah necə olur ki, bir-birinə bu qədər bənziyən, amma müəyyən fərqləri olan iki fərqli heyvan yaratsın. Hələ bunu bir heyvan niyə yaratmır ki? Bu, Darwinin verdiyi ilk sualıdır. Sonra Darwin gəlir Galapagos adasını səhv etmirəmsə, həmin adaya. Həmin adada görür ki, adanın bir hissəsində olan tısbağaların quruluşu, adanın digər hissəsində olan tısbağaların quruluşundan fərqlidir. Bir hissəsində boyun uzundur tısbağanın, digər hissəsində isə boyun qısadır. Adanın bir tərəfində olan quşların, eyni tip quşdan gedir, hansı söhbət? Adanın bir tərəfində olan quşların dimdikləri fərqlidir. Digər tərəfində olan quşların dimdikləri isə daha qısadır. Bu Darwini şoka salır. Ki necə olur ki, ikisi də eyni heyvandır, amma bu qədər fərqli olsun bir-birindən. Darwin araşdırmağa başlığında görür ki, bu tərəfdə olan heyvanların, məhz tısbağanın boynunun uzun olmasının səbəbi, bu tərəfdə olan quraqlıq olub ki, quraqlıq otları yandırıb, ağacların aşağı hissəsini yandırıb, yuxarı hissəsi qalıb, yalnız boynu uzun olan tısbağalar sağ qala bildiyi üçün həmin ərazidə yalnız uzun boynuzlu tısbağalar olur. Və ya həmin ərazidə iqlim dəyişikliyinə görə xüsusi gilə meyvələr, xüsusi nə bilim üzəri bərk olan meyvələr yetişdiyi üçün yalnız dimdikləri güclü olan quşlar həmin o meyvələri sındıra bildikləri üçün sağ qalıblar. Sağ qala bildikləri üçün də həmin ərazidə olan quşlar yalnız o cürdür, dimdikləri güclüdür. Bu tərəfdə isə o proses getməyib. Proses getmədiyi üçün bu tərəfin heyvanları fərqlidir. Götürək siçanı. Siçanlar niyə yaşadığı torpağın rəngini alırlar? Əslində onlar o torpağa uyğunlaşmırlar. Əgər milyon dənə siçan varsa, milyon dənə siçanın içində fərqli rəngli siçanlar olur. Amma ağ rəngli siçanı, tutaq ki, yerdə gəzirsə, ağ rəngli siçanı quşlar tez gördüyü üçün onlar onu tez ovluyurlar. Tez ovladıqları üçün bu ağ rəngli siçanlar bala dünyaya gətirə bilmirlər. Nəticədə nəsil artıra bilmirlər və getdikcə həmin ərazidə ağ rəngli siçanlar itir. Buna deyirlər natural selection, təbii seçim. Və bugün Darwinin yanaşmasında, Darwin başlayır qayıdır evə, bunları görür, şoka düşür, bunların skeletlərini yığır. Darwin qayıdır evə. Darwin evə qayıdanda bütün alimlərə sorğu göndərir data üçün, məlumat üçün. Ki mənə öz ərazilərinizdə yığdığınız quşların, yığdığınız skeletlərin formalarını göndərin. Və Darwinə minlərlə bu məlumatlar Darwinin evinə gəlir. Darwin artıq bir-iki fosildən söhbət getmir orada. Orada minlərlə olan, hələ Darwin nəzəriyyəni ortaya qoymayıb, ha? Minlərlə qalıqlardan, heyvan qalıqlarından söhbət gedir. Və Darwin başlayır bunları kodlaşdırmağa. Və Darwin bunları kodlaşdıra-kodlaşdıra görür ki, bir-birinə yaxın olan heyvanlar getdikcə bir-birindən uzaqlaşmağa başlayıb.
Və hətta elə bir formaya gəlib çıxır ki, bu uzaqlaşma yeni xüsusiyyətlər meydana gəlib. Və Darwin ortaya bunun mexanizmini qoyur. Mexanizm nədir? Sağ qalmaq üçün mücadilə və ya təbii seçim. Bugün meymunun rahatlıqla ağaca çıxmasının, çıxa bilməsinin səbəbi Allahın onu o cür yaratması deyil. O çıxa bildiyi üçün, sağ qaldığı üçün meymunlar hamısı o formada olub. Bugün aslanın, pələngin, mahir ovçu olmasının səbəbi Allahın onu o cür yaratması deyil. O mahir ovçuluq edə bildiyi üçün, məsəl üçün 1000 dənə pələng olub, 1000 dənə pələngin içindən tutam ki 100 dənə pələng mahir ovçu ola bilib, onlar sağ qala bildiyi üçün onlar nəsil törədiblər. Getdikcə də ovçuluğu bacaran, mahir ovçuluğu bacaran həmin bu məlumatlar onların DNS-nə gəlib çıxıb. Sizin dediyiniz nümunələr növ daxili fərqlərdir. Nəinki yeni bir növün yaranması. Məsələ bundadır. Baxın, siz deyirsiniz, mən də səbr edirəm. Amma baxın, bir növün daxilində olan dəyişiklikləri yeni bir növün əmələ gəlməsi üçün argument hesab eləmək olmaz. Bu bir. İkincisi, elə elmin özünün dediyi insan xromosomların sayı ilə meymundakı xromosomların sayının uyğun gəlməməsi özü ən böyük dəlillərdən biridir. İnsanda 46 xromosom var. Bunu deyə-deyə. İnsanda 46 xromosom var. Meymunda tam fərqli. Yenə deyirik, meymundan əmələ gəlmir. Bunu mən də bilirəm. Yəni, o keçid prosesini izah edir. Amma eyni halda yenə də... Özünüz-özünüz inkar edirsiniz, əbəl. Özünüz-özünüz inkar edir. Bu elm özünüz inkar edir. Yəni, mən deyim, bu iddialardan çıxdım. Tamam ki, bununla bağlı dəlil varmı? Yəni, keçidlə bağlı dəlil varmı? Siz deyirsiniz, sinif daxili dəyişiklikdir. Sinifdən sinifə keçidlə bağlı dəlil varmı? Bəy, ən qədər var. Hətta insana aid var. Məsəl üçün, səhv etmirəm, İngiltərədə ki, muzeydə insan skeleti, onun çənəsi insandır. Çünki meymunun dişləri fərqlidir, onu dərhal hiss eləmək olur. Çənəsi insandır, sifəti insan skeletidir, amma başın bu hissəsi meymundur. Yəni, bu dəlillər ən qədərdir. Bu dəlilləri bir yerə yığsaq, bəlkə də böyük bir dağ əmələ gələr. Bu, keçidlər var. Hansı ki, bir sinifdən digər sinifə keçid dövründə olan heyvanların skeletləri var. Yəni, bu, haradasa bir Darwin oturub, deyib ki, mən bu nöqtələri birləşdirim və bir nəticə ortaya çıxım. Yox, belə deyil. Bütün bu keçidlər var. Bütün və hətta mən sizə başqa bir faktı deyim. Darwin başa düşür ki, gedir dostunun yanına. Dostundan öyrənir, yerin təbəqələrindən hesablayıb, yerin yaşını necə müəyyən etmək olar. Dostu onun geoloq olduğu üçün dostuna kömək eləyir. Və məlum olur ki, biz görür ki, biz tarixə doğru endikcə, yerin qatlarına doğru endikcə, yalnız eyni formada olan, eyni sinifə aid olan heyvan skeletləri çıxır ortalığa. Bu qatlar dəyişdikcə heyvanların skeletləri dəyişir. Məsəl üçün, biz hansısa bir dövr geri getsək, neçə milyon il bundan qabaq geri getsək, həmin o dövrdə biz məməlilərə rast gələ bilmirik. Biz yalnız ancaq tutalım ki, sürünənlərə rast gələ bilirik. Ondan qabaqki dövrə biz gedəndə, biz yalnız dənizdə üzənlərə rast gələ bilirik. Və bunların hamısı gəlir bir nəzəriyyə ortaya qoyur və gəlir sizin nəzəriyyə iddianıza. Bu nəzəriyyəni dəlilə çevirən birinci tapıntılardır. Bugün Darwinizm nəzəriyyə deyil, bugün Darwinizm elmi faktdır. Birinci bunun dəlilləridir. Bütün muzeylərdə var, bütün muzeylər doğru ifadə deyil. Bütün məhz samballı arxeoloji muzeylərdə bütün bu dəlillər hamısı var. İkinci gəlir DNA analizi. Darwinizmi sübut edən ən mötəbər mənbə bugün DNA analizidir. DNA analizi bir daha sübut edir ki, məhz bir-birinə yaxın olan heyvanların DNA kodları eynidir. Cüzi fərqlər var. Kodlar bir-birindən fərqləndikcə həmin bu oxşarlıqlar uzaqlaşır. Və biz görürük ki, biz gəldikcə doğru şeyə gəldikcə bu kodla elə bir koddur ki, o bütün canlılarda var. Məsəl üçün, biz əgər uşağın o xromosom olaraq böyümə şeyinə baxanda, biz görürük ki, həmin o böyümədə bütün heyvanların, bütün o periodların
izlerini biz tapa bilərik. Uşaq məsəl üçün ilk kiçik hüceyri olanda biz onu rahatlıqla balığa bənzədə bilirik. Onun heç bir sifəti başı zadı olmur. Biz rahatlıqla onu balığa bənzədə bilirik. Embriyon uşaq, halı. Niyə? Çünki həmin o dövrdən qalan, həmin o tarixi informasiyalardır ki, gəlib bugün onun DNS-inə çıxır. Uşaq biraz böyüyəndən sonra biz onun rahatlığından sürünənə və ya tutalım ki, o ikisinin arasında olan bir heyvana bənzədə bilirik. Quyruğu zada falan kimi görünür falan. Və yavaş-yavaş böyüdükcə uşaq ana bətnində biz rahatlıqla görə bilirik ki, bu artıq insandır, canlı varlıqdır, insandır daha doğrusu. Niyə bu şəkillər olur? Çünki bu informasiyalar, həmin o DNA bunu sübut edir, DNA analizi. Bu informasiyaların hamısı, bu xüsusiyyətlərin hamısı, biz buna informasiya deyirik. Bu xüsusiyyətlərin hamısı həmin bu uşağı formalaşdıran DNA-də var. Həmin o xüsusiyyətlərin, həmin o informasiyanın təsiridir o uşaq o formalara keçir. Həmin o embriyonu formalara keçir, nəticədə uşaq olur. Sizə kim dedi ki, keçid dövrünün, siniflər arası keçid dövrünə aid dəlillər yoxdur? Bunlar hamısı dəlildir. Bunlar Darwinin oturub nəzəriyyə uydurduğu falan deyil. O dəlili elmi şəkildə inkar edənlər də var. Yəni sadəcə bu mövzumuz o deyil. Mən sizə dəfələrlə dedim ki, bu yanaşmadan yayının flankəs flan şeyi inkar edirsə, onu təsdiq edən də var. Bugün bəli. İslam dinini inkar edən yüz minlərlə insan mən gətirə bilərəm. O demək deyil ki, onlar haqlıdırlar. Yəni bu yanaşmadan qaçın. Bu doğru arqument deyil. Flankəs bunu aydındır. İnkar edir. Flankəs onu siz o inkarın argumentini, özünü qoyun ortalığa, deyin ki, bax, bu səbəblərə görə inkar olunur. Biz gələn onu müzakirə edək. Siz mənə deyirsiniz ki, filan kəs onu inkar edir. Mən neyiniyim inkar edir? Aydındır. Yəni, bu, bura qədər də bizim müzakirəmizin olması bu kontekstdə, belə deyək, Darwin nəzəriyyəsində tamaşaçılar üçün maraqlı oldu. Xüsusi həm mən, həm siz, həm, deməzdim, sırf argument. Yəni, fikirlərimizi ortaya qoya bildi və tamaşaçı da buradan nəsə çıxarda bildi. Mən istəmirəm, tamaşaçılar yorulsun, amma davam eləyək. Davam edin, amma yorulsun eyni bir mövzuda danışmaqdan.